Мы сейчас на новых позициях азербайджанской армии. Направлении, конечно же, говорить не буду. Шалан, не дяся? Bugünkü qələbəni, sizin də payınız olan qələbəni cənab prezident elan etdi. Necə də əhval ruhiyyəsi, necədir? Qarabağ bizimdir inşallah. Amin, amin. Bəlkə deyirəm bura, burdan düşmənə səsimizi çıxardaq. Ey yalı düşmən, dinlə sən məni! Ey yalı düşmən, dinlə sən məni! Bu gələm ordumun ayaq səsləri! Yaşan, bəlkə var idi zirə! Nuş olsun necə deyərlər. Вот такие у нас будни. Светомаскировку нарушать не буду. И остальное показывать тоже. Всем хорошего вечера и новых побед!